Ayda, əzizim, bax görsən huşsuzam mən. Sən keçən dəfə mənə demədin ki, dağların kabinetin qapısı işləmir. Gedək başqa restorana. Narahat olmuram, düzəldiblər. Duysam ki sevir yar məni hər an dodağından, canıma can gələr ki inan can dodağından. Düymə hardadır? Görmürsən ofisiantı çağırım gəlsin. Ürəyim düyməni nə edirsən? Yığım Elgini gəlsin də. Elgün kimdir? Ofisiantı da Eliş 10 illik ofisiantıdır buranın. Duysam ki sevir yar məni hər an dodağından, canıma can gələr ki inan can dodağından. Belə eləyək, sən keç maşına əyləş, hesabı ödəyim gəlirəm. Başın xarabdır sənin. Camaatla məni üz-göz eləmək istərsən. Niyə? Pərviz müəllim məndən şot götürəndir. Duysam ki sevir yar məni hər an dodağından, canıma can gələr ki inan can dodağından. Sən düşürdüm evə, gedim də mənim biraz işlərim var. Ürəyim Ceki çatırı şəhərdə işimiz var. Bu padruqan da səni yaman çox istəyir. ha. Ada bax ha, Ceki. Maza bu telefonu mən sənə nə alıb vermişəm? Niyə baxmırsan bu zibilə? Gəl cəhənnəm ol otur maşına. Rədd ol gəl otur gündə bir tülləyin birini tapır. Ay Sən tülə kimsən? Ha, bu belə də gəlib bunun üstünə çıxasan, bu telefona baxmır.